Minimum səylə mükəmməl nəticələr əldə etmək üçün Philips Power Cycle-ın 7 modelinə baxmağını tövsiyə edirik. Soğurma gücünü həmişə maksimum dərəcədə saxlamaq üçün Tozsoran Power Cycle-ın 7 texnologiyasından istifadə edir. Xüsusi dizayn sürətli hava axını yaradır. Bu, həm tozun havadan ayrılmasına kömək edir, həm də soğurma gücünün azalmasının qarşısını alır. Havanın daha yaxşı təmizlənməsi üçün Philips 99,9% tozu özündə saxlayan HEPA filtrdən istifadə edir. TriActiv adlanan universal başlığı kənarındakı fırçalarla döşəməni zədələmədən bütün küncləri asanlıqla təmizləyir. Eyni zamanda geniş ağızlığı iri həcimli tullantılara bir toxunuşla aradan qaldırır. Komplektdə olan mebel başlığı ilə divan kreslo kimi yumşaq mebelləri təmizləyə bilərsən. Turbo başlığı isə xalçanın bütün liflərini qaldırır və dərindən təmizləyir.